Hər kəs üçün da maraqlı olar ki, Milli Məclisin deputatı indi 23 ildədir seçki kampaniyası aparır və nə edir, necə yaşayır, nə yiyir, nə içir, nə ilə məşğuldur. Mən sizə göstərim. Mən gələndə burada ağcaqanad da var idi. Bir dənə belə bir ağcaqanad aldım və demək olar ki, ağcaqanadlar daha yoxdur və qapını pəncərəni də açıq qoymuram. Nəysə. Burada bir, demək, bunları göstərim ki, bu sodadır və soda suyunu da hazırlayıb belə qoyuram. Həm bunu içirəm, həm də ki, boğazımı yaxalayıram hər gün. Bu da ki, mənim yiyib sonra bura qoyuram çay dəmləmək üçün belə bir setkadır. Çayları belə, çaylarım var. Yəni, adına razı bir çaylardır. Onların içərisində dəmləyirəm. Bir də alıb dəmləmə çaylarım da var. Onları da dəmləmək üçün. Məsələn, bu Sibirski İzdagoviyyədən almışdım. Fito çaydır. Bu, it burnu bəhvəzi deyil. Bu, bir baldır. Bu da balla müxtəlif bitkilərdən düzəldilmiş bir immuniteti artırmaq üçün olan mayədir. Bunun bir qaşıq hər gün tezdən-tezdən yeyirəm, üzərindən su içirəm və mənə demək olar ki, səhər yeməyim bundan ibarətdir. Yetərlə mütaliə edirəm. Jurnallar da əsasən oxuyuram. Bu, Maison Française, Türk dilindədir amma. Bu isə Kervan jurnalıdır. Bu da ki, This is Finland. Finlandiya haqqındadır. Mən Milli Məclisdə Finlandiya Dostluq Qrupunun rəhbəriyəm. O yüzdən mənə bunu Finlandiyanın səfiri gətirir.